When I come. Bu həftə Premier Liqanın 22-ci turunda Bakıya qarşı keçiriləcək maç Elnur Abdullayev üçün əlamətdar olacaq. Fevralın 16-sında 28 yaşını qeyd edən yarım müdafiəçi çərşənbə günü ağ-yaşıl formada 100-cü maçına çıxacaq. 10 nömrə komandamızın heyətində debüt oyununu 3 il əvvəl 2011-ci ilin 13 fevralında Neftçiyə qarşı keçirib. Abdullayev Xəzər Lənkəranın heyətində 99 oyununun 85-ni çempionatda, 10-unu kubokda, 3-ünü avrokuboklarda və 1-ini superkubokda keçirib. Elnur 100 klubuna daxil olan 7-ci futbolçumuz olacaq. Elnura qədər komandamızın heyətində 100 və daha çox oyun keçirən futbolçular bunlardır. Rahid Əmir Quliyev, Radamir Todorov, Alim Qurbanov, Kamran Ağayev, Rəşad Abdullayev, Elnur Allahverdiyev.